Paytaxtın Yasamal rayonu Dadaş Bünyadzadə küçəsi ev 15 mənzil 140 ünvanında qətl törədilib. Bu dəfə ana doğma balasının qatilinə çevrilib. Sözü gedən binada yaşayan 2011-ci il təvəllüdlü Fərid Quluzadənin meyidi aşkar olub. Mənzilə baxış keçirən hüquq mühafizə orqanı əməkdaşları uşağı anası Nazilə Qulubəyovanın öldürdüyünü məlum ediblər. Ruhu üstündə olmayan ana övladının ağız nahiyəsinə əski parçası tutaraq güya onu pis ruhlardan təmizləyirmiş, amma ruhunu bədənindən bir dəfəlik ayırıb. Az yaşlı havasızlıqdan boğularaq dünyasını dəyişib. Artıq hadisəni törədən ana Yasamal rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Qeyd edək ki, dünyasını dəyişən Fərid Quluzadə ailənin yeganə övladı idi ki, 2 ay sonra da 5 yaşı tamam olacaqdı. Faktla bağlı araşdırmalar davam etdirilir.